Quba rayonunun Qırız Dəhrə kəndində daha bir ayı balası aşkarlanıb. Ərazidə xidmət aparan Quba rayon polis şöbəsinin əməkdaşları və kənd sakinləri anasından ayrı düşmüş 2 aylıq ayı balasını tutaraq təhlükəsiz yerə aparıblar. Xatırladaq ki, mayın 3-də də həmin kənddə ayı balası aşkarlanmışdı. Bugün tapılan ikinci ayı balası da Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Qızı rayonunda yerləşən Vəhşi Təbiətin Bərpası və Müalicə Klinikasına təhvil veriləcək. Xanım Nağıyeva, Elxan Yusifli, Elmin Laçınov, Azertaç, Quba.